Salam, hər vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində 569 nömrəli marşrut xəttinə tam yaxın bir ərazidə gördünüz model müstəbda tikilən 3 otaqlı evin təqdimatını edirəm. Evin çox xüsusiyyətləri var. İrəliyən dəqiqələrdə hamısını izah edəcəm. Gördüyünüz kimi, üz görünüşü bu zərifliyi ilə dəyərli izləyicilərimiz həyət yanı sahəsinə Avtomobil rahatcəliklə daxil ola bilər. Bütün kommunallar var, mərkəzi kanalizasiya sistemidir və ərazidə su daimidir. Gördüyünüz kimi, evin ön hissəsində də, bu hissədə də geniş ərazisi var və ündür zirzəmlisi var, dəyərli izləyicilərimiz, gördüyünüz kimi, quru və nəmişlik deyil, birbaşa ep boy podvalı var. Ümumi likdə qoşa daşdan inşa olunub. E, fundament və evin yuxarıdakı kəmərlə kimi var, hamsını ölçübdür. E, su kanalizasiyasına kimi hər bir şey düşünülüb öncədən həyatat amatör daşlardan işlənilib. Dəyərli izləcilərimiz, bu evin xüsusiyyətlərindən biri odur ki, həm nağd şəkildə, həm kredit şərti ilə satılır. Şərtləri öncədən deyim. Nağd şəkildə 50.000 manata təklif olunur. Kreditlə isə 55.000 manata. 35000 manat ilkin ödəniş edərək yerdə qalan 20000 manatı aylıqlara bölməklə, yəni ki o da təbii yollarla, təbii ki, razılaşma yolu ilə üzr istəyirəm, 20000 manatı razılaşma yolu ilə ödəmək olar. Nə qiymət isə 50000 manatdır. Təbii ki, nə qiymətdən də yenə də güzəşt olunacaq. Bu hissədə kombi üçün yer ayrılıb, gördünüz kimi, kombi bu hissədə quraşdırılacaq. Bir də həyət yana sahəsini göstərəm sizə və daxil olan evin istiqamətlə Evdə son tamamlanma istəyi gedir. Öncedən çəkməyimizdə məqsəd odur ki, bu evə belə satışda çox qalmır və keçək evin istifadətinə. Hal-hazırda evin dəhliz istəsindəyik. Gördüyünüz kimi dəhlizdə istıpoldan təchiz olunub, üstünü isə mərmər qənaətdən istifadə olunacaq. Və otaqlara bölgü dəhliz vasitəsiləmdir. İlk öncə başlayaq evin mətbəx hissəsindən. Belə bir mətbəxi var, gördüyünüz kimi. Geniş pəncərəsi əskət yanı sahəsinə baxır, şbəkə pəncərləridir. Hardasa 10 günlük evini işi qalıb, 10 günə tam hazır şəkildə olacaq. Bura isə yataq otaqlarından. Bildirdim dəyərli izləyicilərimiz, gördünüz kimi geniş yataq otağı var. Əncədən müraciət etsəniz, divar kağızları deyil, döşəmənin laminatı və qapılar və digər geridə qalan təmir işlərini öz zövqümüzə uyğun edə bilərsiniz. Döşəməsinə tik vurulub üstündən laminat vurulacaq. Yəni ki, heç bir evdə Ümumri, yəni bu evdə hamsi mövcuddur. Bura isə növbəti yataq otağıdır, dəyər izləyicilərimiz. Ümumilikdə cüt daşdan inşa olunub, görürsünüz. Pəncərə şanlananda hiss olunur. Bütün pəncərələrin qarısı açıqdır, işıq çəkən pəncərəsi var. Qonşu axarı ilə də məsafəsi var. Bura isə evimizin hamam otağı olacaq. Kafe metlağı da ki, özünüz seçə bilərsiniz döşəməsinə də İsə qriş e, hissəsinə də göründüyünüz kimi dik vurulub. Bura isə qonaq otağıdır. Qonaq otaq məşallah geniş ölçüdədir, dəyərli izləyicilərimiz. Tavanında fiqurlar işlənib, spot şıqlarla bəzədiləcək. Pəncərəsi də vitraj pəncərədir, birbaşa öz həyətinin sahəsinə baxır. Bütün kombi, elektrik xətləri hamı çəkilib, tam hazır şəkildədir. Bir də şərtləri xatırladım, dəyərli izləyicilərimiz, 50.000 manata nəqsdə satılır, 55.000 manata kreditdə. Nə qədər şərtlədə də təbii ki, endirim olunacaq. Kreditdəki bu cür nədir? 35.000 manatın üçünə dəyəş edirsiniz. Yerdə qalan 20.000 manatı isə aylıqlara bölərək. Aylıqlarda ki, yəni ki, razılaşma yolu ilə olacaq. Kanalımıza abunə olun, videonu bəyənin ki, ikinci belə gözəl evlərdən siz tanış olasınız. İzlədiyiniz üçün təşəkkür edirik.